Gəncə havalimanında vəzifəli şəxslər arasında dava düşüb. Reportaj xəbər verir ki, havalimanının aviasiya xidmətinin rəisi Akif Əliyev və yerüstü xidmət sahəsinin növbətçi rəisi Elcan Babayev əlbəyaxa olublar. Dava zamanı onların bir-birinə ciddi xəsarət yetirdiyi bildirilir. Hadisə hər iki şəxsin vəzifə başında olduğu zaman baş verib. Nə üstündə dava etdikləri deyilməsə də onların əvvəllərdə mübahisə etdikləri bildirilib. İnsidentə polis müdaxilə edib, hazırda araşdırma işləri aparılır. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətindən isə açıqlanıb ki, sözü gedən şəxslər arasında əlbəyaxa yox, söz davası olub.